qardaşının ölümündən sonra səhnələrdən uzaq düşən məşhur müğənni Xatun Əliyevadan xəbər var. Müğənni yenidən səhnəyə qayıtdığını açıqlayıb. O yeni fotolarını paylaşaraq bu sözləri yazıb. Həyat və səhnə arasında elə sıx bağlılıq var ki, hər ikisi imtihanları ilə sınağa çəkər səni. Yüksələrsən, büdrəyərsən, əziyyət çəkərsən, bəhrəsini görərsən, bir anda itirərsən, çökərsən. Amma davam edərsən, davam etməlisən. Yenidən ayağa qalxmaq asan olmadı. Onsuz davam edə bilməsəm də, elə öncə onun üçün yenidən dikəlmək və davam etmək qərarımdır. Əminəm ki, onun yoxluğuna, ağrılarına, səhnədə və sənətdə sizin sevginiz mənə məlhəm olacaq. Ona görə də sizə, səhnəyə geri qayıdıram. Onun üçün, sevənlərim üçün yenidən ayaqdayam. Yenidən sizə qayıtmışam. Qeyd edək ki, müğənni səhnəyə Acı adlı mahnı ilə geri dönüş edəcək.